99 yenə ifə aiddir. Bu dəfə ifin sonuncu testidir. Bundan sonra mən deyirəm ki, if ilə bağlı heç bir qaranlıq qalmayacaq. Deməli ifin qaydasını yenə bir kənara yazaq. Ifdən sonraki şey gəlir nə? İndiki sadə, keçmiş sadə. Yəni bir söz gəlməlidir. Bir söz. Mhm iki sözdə ola bilər. Əgər ə, variantda inchar və ya hələ məçulnə olarsa. Gəlin başlayaq. Birinci sualımız if deməli cümlədə birinci tərəfdədir. Birinci tərəfdə əlaqotlarını təmin edəcək. B variantı getsin, D variantı getsin, qalır A, C və E. A və E variantları keçmiş sadə zamandadır. Was oların yanında olmalı idi, should, would. Amma bizdə verilibdi ikinci zamanlar. Ona görə səhvdir. C variantında iz verilibdi. İz in yanında olmalı idi shall will won't da will in qısa forması olduğuna görə doğru cavab C variantı. 2-ci sualda if-gənə cümlənin əvvəlində gəlib, əlaqotlarını birinci tərəfdə təmizləməliyik. A və B getdi, qaldı C, D, E. C variantında met keçmiş zamandır, will yox, would olmalı idi yanında. D və E variantları inki zamandır, yanında will olmalıdı. Doğru cavab E. 3-cü sualda if cümlənin əvvəlindədir. Əlaqotları təmizləsək, C və E variantları gedər, qalar A, B, D. A variantı, B variantı, hər ikisi indiki zaman. İndiki zaman dostlar nə idi? Shall, will, yəni gələcək zaman. Doğru cavab A. 4-cü sualda if ortadadır. If-dən sonra əlaqotları təmizləsək, qalar 2, 3 variant, C, D, E. Yəni doesn't qalar, bir də didn't qalar. Doesn't indiki zaman olduğuna görə onun dostu olacaq shall be or cavab D variantı. E variantında isə didn't keçmiş zaman olduğuna görə onun yanında should vəd olmalı idi. 5-ci sualda if cümlənin əvvəlindədir. Əlaqotların təmizdirsə 2 variant gələr, B və C qalar, A, D və E. A variantı doğru cavabdır çünki indiki zamanı yanında dostu olan gələcək zaman gəlib. D və i variantında found keçmiş zamandır. Keçmiş zaman yanına gəlməli idi. would və should. Keçirəyik 6-cı suala. If gəlib əvvəldə. Aloqotların təmizləsəy hiç variantımız gedər, qalar A və B. İnci sadə zamanda hər ikisi doesn't onların yanında olmalıdır shall will. Want will notun qısasıdır. Doğru cavab B. 7-ci sualda if ortada gəlib, özündən sonra alaqotların təmizləsək qalar A, C, I. E. A və I e variantlarında stops inki zaman, inki zaman dostu shall will olduğuna görə doğru cavab e. I. 8-ci sualda if əvvəldə gəlibdi. Allaqotların təmizləsək 2 variant gedər, C, D və E variantları. C variantında was keçmiş zamandır, onunla will uzlaşa bilməz, yanında would olmalı idi. D və E variantında isin iki zamandır, imki zaman yanda, keçmiş zaman olan helped gələ bilməz, amma will gələ bilər, doğru cavab D. 9-cu sualda yenə if əvvəldə gəlibd. Allaqotların təmizləsək A, B, D, E hamısı gedər tək sözlə ifadə olunmuş zaman, indiçi sadə zaman qalar, C variantı. 10-cu sualda yenə if var. If-dən sonra biz əlaqətodların təmizləsək, qala 2 variant, B, C, -si. hər ikisi 2 iki zamanda doesn't və onun dostu nə idi? will. Doğru cavab B. 11-ci sualda if cümlənin əvvəlindədir. Deməli, birinci tərəfdən əlaqətodların təmizləməliyik. A variantı, i e variantı getdi, qaldı C, B və D variantları. B və C variantında given-diki zaman olduğuna görə onun yanına biz will qoymalıyıq, doğru cavab C variantı. 12-ci sualda if cümlənin əvvəlindədir. Əlaqotları təmizləsək, A və D qədər qala, B, C, i. E. C variantında went keçmiş zamanda, onun yanında should vəd olmalı idi, amma have verilib, səhvdir. Bive i variantı hər ikisi inki zaman olduğuna görə yanında shall will olmalı idi. Doğru cavab i. E. 13-cü sualda i ortada gəlibdi. Deməli, ikinci tərəfdə biz ağ otları təmizləməliyik. 3 variantımız gedər, qalar a və c. A e variantında goes inki zamandır, dostu shall willdir. A e düzdür. E, si variantında went keçmişsən məndə. Onun dostu will deyil, would olmalı idi. 14-cü sualda e forsa da gəlir. Sağ tərəfdən alıqotların təmizləsək qalar. A variantı keçmiş zaman, D variantı indiki zaman. Keçmiş zaman olan tookun dostu woulddur, will deyil. Amma D variantında taken indiki zamandır, will də gələcək zamandır. İndiki zamanla gələcək zaman dostu. Amma keçmiş zamanın dostu yoxdur özündən başqa. 15-ci sualda if əvvəldə gəlibdi. Birinci tərəfdə aloqotların təmizləsək qalacaq C və D. İnkişadə keçmiş sadə. D variantında keçmiş sadədir, dostu, feels deyil, would olmalı idi. Ona görə C variantı düzdür. Doesn't inki zamandır, will da gələcək zamandır. 16-cı sualda if əvvəldə gəlibdi. Aloqotların təmizləsək qalar B və C. B variantı will ilə dostluq eləyir. Düzdür. Amma C variantı imki zamana keçmiş zaman olmaz. 17-ci sualda iftirmdən ortasında gəlib. D, deməli sağ tərəfdəki otların təmizləsə 2 variant gedər. A və B. Qalır C, D və E variantları. Burada isə C və D variantında don't imki zamana olduğuna görə yanında will gəlməli idi. C variantı düzdür, D variantı səhvdir i variantında səddidən keçmiş zamandır, onun yanında isə would gəlməli idi. 18-ci sualda cümlənin əvvəlində if gəlibdi. If-lə deməli willlər olmaz. Aloqotların təmizləsək qalar A, B, i, iz və vozqalar, indi sahədə keçmiş sadə. Izin dostu shall would idi. Deməli, i id düzdür. Amma A variantı vozun dostu olmalı idi, should would. Deməli, A variantı səhv. 19-cu sualda if əvvəldə gəlibdi. İnkisadi keçmiş zamanı yəni saxlayaq, qalanlarını çıxaq. Qaldı A, C, I. E. A, A və C variantları inkis zaman, inkis zaman dostuda şel bildi. Deməli A düzdür. I e variantında isə qotab keçmiş zamandır. Onun yanında video bud olmalı idi. 20-ci sualda if cümlən əvvəlindədir. İftən sonra gəl, deməli, inki sadə keçmiş sadə. Gəl aloqotları təmizləyək. Burada deməli, won't gedir, qalır be. Digər tərəfdə isə, hər ikisi qalır don't və e, didn't. Ee, di variantında don't inki zamandır, yanında shall vil olmalı idi. Won't da will notun qısası olduğuna görə doğru cavabdır. E variantında didn't keçmiş zamandır. Onun yanında haven't yox, wouldn't olmalı idi. Burda qalanday isə don't in 2 zamanda yanında olmalı idi will not, amma verib hadn't. O keçmiş zaman olduğuna görə səhvdir. 99-cu sınaq. Bu qədər.